Ey hörmətli müəllim, hər könüldə yerin var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Şagird olarkən əzbərlədiyimiz bu misralar bizə onu əzbərlədənlərin dəyərindən xəbər verir. Hər uğurumuza payı olan müəllimlərimiz sağlam vətəndaş kimi yetişməyimizdə də əvvəlsiz rol oynayır. Müəllimlik çətin, məsuliyyətli, eyni zamanda şərəfli bir peşədir. Statistika göstərir ki, bugün ölkəmizin orta məktəblərində dərs deyən müəllimlərin 80%-dən çoxu qadınlardır. Müəllimlərin çoxunun qadın olması, daha doğrusu kişi müəllimlərin sayının ildən-ilə azalması bir sualı aktuallaşdırır. Oğlan şagirdlər niyə müəllimliyi peşə kimi seçmək istəmir? Murad, böyüyəndə nə olmaq istəyirsən? Nə bilim, belə həkim, cərrah. Müəllim olmaq istəmirsən? Niyə? Beynə keçir. Polis. Müəllim olmaq istəmirsən? Xeyr. Niyə? Çünki müəllimlər daha çox qadın olurlar. Müəllim olmaq istəmirsən? Xeyr. Niyə? Çünki istəyirəm, mən də atam kimi hüquqşünas ola biləyim. Bir də əks tərəfin, yəni qız şagirdlərimizin fikirlərini öyrənək. Gələcəkdə nə olmaq istəyirsən? Müəllimə. Niyə məhz müəllimə? Çünki müəllimələr uşaqlara dərs öyrədir, uşaqlara bilik öyrədir. Ona görə də mən müəlliməm kimi yaxşı müəllim olmaq istəyirəm. İbtidai sinif müəllimi. Balaca uşaqlara elm vermək istəyirəm. Qeyd edək ki, ölkə üzrə fəaliyyət göstərən 4500 orta təhsil məktəblərində çalışan 151 min müəllimin 122 mindən çoxunu qadın müəllimlər təşkil edir. Mütəxəssislər hesab edir ki, oğlan şagirdlərə müəllimlik peşəsini sevdirmək ilk növbədə valideynlərdən asılıdır. İbtidai siniflərdə qadın müəllimi ola bilər çox, amma yuxarı siniflərdə fiziki tərbiyə müəllimi, gənclərin çağırışa qədər hazırlığı müəllimi, tarix müəllimi, texniki fənlərin müəllimləri, kişi müəllimlərin üstün olması daha çox ola bilər. Bəs görəsən, zərif cinsin nümayəndəsi olan müəllimlər necə düşünür? Bugün orta məktəblərdə kişi müəllimlərin çoxluq təşkil etməsinə ehtiyac varmı? Kollektivdə həm kişi müəllimi, həm qadın müəllimi bir yerdə işləməsi kollektiv üçün çox önəmlidir. Kişi müəllimlərinin şagirdlərin təlim və tərbiyəsində rolu böyükdür. Çünki şagirdlərdə iradənin, sonra xarakterin möhkəmlənməsinə, sonra çətinliklərin dözümlülüyünə çox böyük rolu vardır. Respublikanın əməkdar müəllimi Sədaqət Əzimov isə düşünür ki, müəllimlik peşəsi səbr və həssaslıq tələb edir. Bu səbəbdən kişilər bu peşədən uzaq olmağa çalışırlar. Müəllim olmaq üçün hər bir uşağın bilirsiniz sevgisi ilə, hər bir uşağın kədəri ilə yaşamaq lazımdır. Hər bir uşağı sevməyi bacarmaq lazımdır. Əgər müəllim özü hiss edir ki, mənim mənəvi haqqım var dərs deməyə, o fərq eləməz qadındır yoxsa kişidir. Bugün ölkəmizə müəllim adı üstün tutulur. Müəllimin ərsəyə gətirdiyi məhsul insan olduğundan bu iş ən məsuliyyətli peşə hesab olunur. Çünki müəllim hər zirvənin başlanğıcı, uğura aparan yolun bələdçisidir.